Ümumiyyətlə, mövcud qanunvericiliyə görə kirayə götürən və kirayə verən qanunvericiliyin tələblərinə tam şəkildə əməl etməli və kirayə müqaviləsi bağlamalıdırlar. Kirayə müqaviləsi notarial qaydada həyata keçirilməli, notariusdə imzalanmalı və ortaya çıxa biləcək, yarana biləcək mübahisələrin mövcud qanunvericiliklə tənzimlənməsinə belə deyək, xidmət göstərməlidir. Amma çox təəssüflər olsun ki, bugün Azərbaycanda əksər hallarda vergidən yayınmaq məqsədi ilə, yəni vergilərin ödənilməməsi məqsədi ilə nə kirayə verən və yaxud kirayə götürən bu müqaviləyə ehtiyac duymur. Bu da nəticə etibarilə sonradan tərəflər arasında çox ciddi problemlərin ortaya çıxmasına, mübahisələrin yaranmasına gətirib çıxarır. Bəzi hallarda, məsələn, kirayə verilən evdə sonradan çox qatı bir cinayətkarın yaşadığı ortaya çıxır. Qanunvericiliyin tələbləri pozulduğuna görə sonradan istintaq prosesində mülkiyyətçinin çox ciddi şəkildə prosesə cəlb olunması, dindirilməsi və s. bu cür hallarla rastlaşırsa, ona görə də mən hesab edirəm ki, bu cür problemlərlə qarşılaşmamaq üçün sonradan yarana biləcək mübahisələrin qanunvericiliyin tələblərinə uyğun şəkildə məhkəmə qaydasında çox sakit, yəni problemsiz, mübahisəsiz həll olunması üçün qanunvericiliyin tələblərinə uyğun şəkildə müqavilənin bağlanması zəruridir. Yəni qanun bunu tələb edir.